Qubadlı rayon ərazisində Ermənistanla dövlət sərhədində yeni hərbi hissə xidməti döyüş fəaliyyətinə başlayıb. Mərasimdə dövlət sərhəd xidməti rəisinin birinci müavini general-leytenant Rəşad Sadiqov çıxış edərək dövlət sərhəd xidmətinin rəisi general-polkovnik Elçin Quliyevin təbrikini şəxsi heyətə çatdırıb. Çıxışda vətən müharibəsində düşmən üzərində, tarixi qələbənin əldə olunmasında Azərbaycan sərhədçilərinin şərəflə iştirak etmələri və qarşıya qoyulmuş döyüş tapışıqlarını ən yüksək səviyyədə yerinə yetirmələri, qısa müddət ərzində sərhəd mühafizə bölmələrinin xidməti döyüş fəaliyyətinin yüksək səviyyədə təşkilinin böyük əhəmiyyət kəsb etməsi qeyd olunub. Yeni hərbi hissə kompleksinin açılışını bildirən rəmzi lent kəsildikdən sonra tədbir iştirakçıları yaradılmış şəraitlə tanış olub. O cümlədən xidmət otaqlara, kazarma və yeməkxanaya, hamam camaşırxana kompleksinə, ambar, silah və texniki vasitələrə, avtomobil texnikasına baxış keçiriblər. Tədbirin sonunda xidməti fəaliyyətində yüksək nəticələr göstərmiş hərbi qulluqçular təltif olunublar.